benim öz dünyam vardı. Şehit oldum, yerim güzeldi, zeki ağlama. Canım, canım sevgilim, bağışla beni, seni tek koydum. Sağ olsun İlahi, askerlerimizi koru. Vatan sağ olsun. Hüsam çok böyle merhametli, kanatçaklı bir uşağıydı. Hiç baktı valideynine karşı tat olmadı. Hüsam iki doğrandı, korkmazıydı. Hüsam aynı 19'u seher seher durdu ile o yüzden gitti. Aynı 19.20'si seher seher biz zenceledik saat 9'da. Zence oldu dedik, Hüsam vaziyet ne yer dedi. Dedi ata vaziyet yaxşıdır hele ki. Narahatçılık yoktu. Saat 4'te bize zenc geldi ki oğlumuz şehit olubdu. Ben oğlumla gurur duyuram. Oğlum şehitli zirvesine yükseldi. Allah bütün şehitler hamısına rahmet eylesin. Ben şehit Hüsam'ın anasıyam. Benim oğlum vətənpərvər, o qədər vətəni sevən, bayrağı o qədər bağlanan uşaq idi. Ən çox bayrağı sevirdi, paltar alırdı. Onun həmişə istəyirdi ki, üstündə bayraq şəkil olsun. Hətta bu dev bayrağı ölümündən bir həftə qabaq gətirdi, vurdu. Özə mənim çağırdı ki, mama gəl bura, dedim nə, nə deysən ma, dedim mama gəl bir köməklə bu bayrağı vurax bura. Sözüm düzünü mən gəldim, dedim Vüsalım, neyse mən bayrağı evi vurulanda qorxuram. Mən bayrağı şəhidlərin zadın qapısına, evinə vuranlar. Dedi ki, mama o boş şeydi, alınla, bəxtimə, Allaha qurban olun, alın yazdım, nə desə onu da görəcəm. Bayrağı mən sevirəm. Birinin çölə vurdu, birinə gətdi, öz əli ilə vurub bu bayrağı oğlum. Ölümündən bir həftə qabaq. Onun ürəyi. Hamısı o müharibənin qanır xəttində idi. Ancaq ürək oranı döyürdü. Yenə də oğlumla fəxr edirəm. Mən fəxr edirəm ki, Vüsal kimi oğlum, mən anasıyam. Elə bir oğul doğub, boyun başa çatırmışam. Özümlə fəxr edirəm. Oğlumla fəxr edirəm. Elə bir oğul dünyaya gətmişəm mən. O çox qorxmaz, o çox ürəkli, o çox vətənpərvər. Nədər deyimi, hər şeydə o gözəl olub. Yaxşı olub, mehriban olub, dillağız uşaq olub. Yenə də vətən sağ olsun. Mən fəxr edirəm ki, mən Vüsalın yoldaşıyam. Vüsal çox ürək təmiz olan idi. Vüsal mənə 3 dənə gülçülü bala qoydu, getdi. İkisi burada, biri də övladı olacaq. Allah mənim kimi gözü yolda qalan gəlinlərə, qadınlarımıza hamısına səbəb versin. Vüsal çox gözəl oğlan idi, mən ondan fəxr edirəm. Onun ürəyini, cəsurluğu ilə, ürəyini təmizliyi ilə fəxr edirəm. Allah bütün şəhidlərimizə yerin cənnət eləsin. Vüsal olmadığı yerlə gedirdi. Aidiyyəti olmayan döyüşdə yetişirdi Vüsal. Hansı ki, Vüsalın vəsrəsi, otluğu vəsrə, tutuğu vəsrə başqa bir vəsrə idi. Vüsal, havaq zənç vururdum, elə ariyə salırdım, zənç vururdum. Baxırdım ki, ön xəttdə səncərlərdədir. Hansı ki, onun işi deyil olar gitmək. O qorxmaz bir oğlan idi, misal. Misaldan, misal kimi olanlar çox oğluna şəhid oldu. Misal ölməz oğlan idi, qorxmaz oğlan idi. Şərəflə də şəhid oldu, Allah çıxılıqla. Mənim qardaşım da öldü, mənim o can dostum idi. Bizim nə işimiz var idi? Həməşə bir idi bundan. Onun nə işi olurdu, mənlə məsləhət idi. O məndən yaşda balacadır, mənim da xürmət azı deyildi.
Bizim kısmetimiz buydu. Şehit olduk. Allah cennetine rahmet eylesin. Cem şehitten yer cennet olsun. Yerde kalanlara can sağlığı. İnşallah her şey yani kanlar yerde kalmadı. Topraklarımızın hamısını aldı. Sağ olsun Ali Başkomandan. Yani ahiret gibi de durdu arkamızda. Kömeğimiz, her bir şeyimiz, desteği de sağ olsun Azerbaycan halkı. Allah sizden razı olsun. Bu işte kimin zahmeti var. Allah kömekler olsun. Allah bütün şehitlerimize rahmet eylesin. İster birinci Qarabağ, istersen ikinci Qarabağda vefat edenler Allah rahmet eylesin. Allah onların valideynlerine, ailelerine büyük sabret eylesin ki onlar bu ağır çetin derdi dözebilsinler. Şehitler yenilmezdir. Şehitlerin kanıyla bu torpaqlarımız azad oldu. Dövlətimiz, ölkəmiz bütövləşdi, sərhədlərimiz bərqərar oldu. Onların axdığı qanlar şükürlər olsun ki, yerdə qalmadı. Müzəffər olduğumuz Ali Başkomandanın köməkliyi ilə, rəhbərliyi ilə böyük qələbəni əldə etdilər. Allah dövlətimizə qüvvət versin, imkan versin. Bizim kəndimizdəki bu 12 şəhidin hamısının valideynlər qarşısında bir daha deyirəm, baş əyirəm, onlara Allahdan səbir diləyirəm. Şagird haqqında danışmaq daha çətindir. Vüsal digər o şagirdlərimiz kimi, digər şəhidlərimiz kimi çox abırlı, həyatlı, ismətli oğlan idi. Allah Taala qurbanım elə bil ki, bunları seçdi, apardı. O qədər ismətli uşaqlardır. Deməzdim ki, bu həqiqətən ya oğlandır, ya bunda qız həyası var, qız isməti var, qız əhvuru var. Yenə də Allah'ın, onların valideynlərinin, ailələrinin başını cələsin, övladı olanlara Allah elə bir iş qursun ki, onların xoş günləri həmişə şəhidlərimizin ruhunu şad eləsin. Vüsal mənim daima oğludur. Vüsal şəxsən mən ondan çox qürur duyuram, fəxr edirəm ki, mənim elə daima oğludur. Allah ona rəhmət eləsin, bütün şəhidlərə rəhmət eləsin. Yəni, hamımızın fəxridir. Vüsal gəlirdi, gecə də gecə gəlib hamilə görüşürdü. Deyirdi ki, əminə tərsən, o bizlə gəlib görüşürdü. Yəni, heç kimi xətlə dəymirdi. Mən şəxsən Vüsalə fəxr edirəm. Daima deyirəm, daya. Sən fəxr edir, sənin oğlun şəhid olur. Mən fəxr edirəm ki, mən Vüsalın qardaşıyam. Vüsal bizim fəxrimizdir. Mənim üç qardaşım hərbiçi idi. Ancaq Vüsal qeyri-adi bir adam idi də. Mən oktyabr ayının 5-də ona zəng eləyəndə dedim, qaqa, nə qayırsan? Dedi, heç nə, dedi, gəlləm evə. Həmən günü Gəncədən bir uşaq yaralanmışdı. İsmail də onlardı, İsmail adlı. Onu o çıxartmışdı, bugünkü gün o uşaq həyatdadır, yaşayır. Elə onu çıxartdı, o uşaq yaşayır, amma özü, mən axıncı dəhəm oktyabr ayının 19-cu günü axşam onunla danışdım. Dedi, qaqa, hər şey yaxşıdır, əladır, sabah üçün orta gələcəm evə, belə dedi. Dedi qaqa, sabah günorta şofir Elgizdadır, dedi maşındadır, patlarlarım, günorta qismət olsa bir də gələcəm. Evdə idim, əmim ağlaya-ağlaya zəng elədi, yenə də unamadım. Hə, mən qapıdan qaça-qaça çıxanda uşağı görəndə deyirdim, hə, misal şəhid olub. Bütün şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə də can sağlığı.